Mpox epidemiyasının qarşısını almaq üçün Ümumdünya Səhiyyə Təşkilatı qlobal plan hazırlayıb. Savaşmaq üçün 135 milyon dollara ehtiyac var. Ümumdünya Səhiyyə Təşkilatı epidemiyanın qarşısını alma planını açıqlayıb. Mpox epidemiyasının qarşısını almaq üçün Ümumdünya Səhiyyə Təşkilatı qlobal planı ictimaiyyətə təqdim edib. Təşkilatın qlobal, regional və milli səylər vasitəsilə Mpoxun insandan insana ötürülməsinin qarşısını almaq üçün qlobal strateji hazırlıq və cavab planı işə salınıb. Cari plan 135 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində maliyyə tələb edir və 2024-cü ilin sentyabrından 2025-ci ilin fevralına qədər olan 6 aylıq dövrü əhatə edir. Nəticələr avqustun 23-də plan barədə məlumatlandırılan üzv dövlətlərin təkliflərindən asılıdır. Ümumdünya Səhiyyə Təşkilatı planı həyata keçirmək üçün ehtiyac duyduğu maliyyələşdirmə üçün müraciətləri tezliklə başlayacağını açıqlayıb.